Gəncədə olan bütün 9 mərtəbəli binaların qarşısındakı qanunsuz artırmalar söküləcək. Binaların fasad hissələri rəngləniləcək, dam örtükləri yeniləniləcək. Şəhərdə bu istiqamətdə görülən işlərin bir hissəsinin tez bir zamanda başa çatdırılması planlaşdırılır. Bu barədə Gəncə Şəhər İcra Hakimiyyəti başçısı Elmar Vəliyev bir qrup vətəndaşı qəbul edərkən deyib. 60 nəfərə yaxın şəhər sakinini narahat edən məsələlərin əksəriyyəti isə demək olar ki, həllini tapıb. Əlilliyi olan şəxslərin müalicəsi, bir nəfərə açıq ürək əməliyyatının həyata keçirilməsinə maddi yardımın edilməsi, torpaq sahəsi ilə eləcə də illərdir evi olmayan ailəyə iki otaqlı mənzilin verilməsi, işə düzəldilmə, Sadılı qəsəbəsində işləyən marşrutun hərəkət xəttinin uzadılması, təmir tikinti işlərinin aparılması, qaz, su ilə bağlı müraciətlər səsləndirilib. Şəhərimizdə 9 mərtəbəli binalar var, bilirsiniz. Hələ postsovet zamanında inşa olunmuş, ancaq onlar bugün doğrudan da fasadları çox bərbat vəziyyətdə, dam örtükləri. Biz onların hamısının siyahısını çıxartmışıq və onlar qısa bir zamanda, 3 ay müddətində əsaslı sürətdə təmir olunacaq, fasadları yeniləcək, rəhlənəcək və həyətləri də nümunəvi həyətlər yaradılacaq. İdman meydançaları, vətəndaşların istirahatları üçün yerlər və s.